Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Türkiyə Azərbaycana daha 13 mina təmizləyən maşın verib. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qarabağda minalı ərazilərin təmizlənməsində istifadə olunacaq mexaniki mina təmizləmə təchizatı Qardaş Azərbaycan üçün xeyirli olsun. Ümumilikdə Qardaş Azərbaycana 20 mimat verilib deyə nazirlikdən bildirilib. İyulun 30-u günorta saatlarından etibarən Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları ərazisində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan intensiv atəşə tutub. Bu barədə Yeni Sabah Azə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bölmələrimiz tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Fevralın 24-də Ukraynaya qarşı hərbi əməliyyata başlayan Rusiya məqsədinin Ukraynanın demilitarizasiyası və denazifikasiya olduğunu bəyan edib. Rusiya hakimiyyəti başa düşürdü ki, Ukraynaya qoşun yeritməklə təkcə Ukraynaya deyil, kollektiv qərbə qarşı da müharibə olacaq. 30 ildən sonra Rusiya soyuq müharibənin məğlubiyyətinin qisasını almağa qərar verib. Super dövlət statusunu və həmin məğlubiyyət nəticəsində İtirdiyi ərazi itkilərini qaytarmağa çalışır. 1917-ci ildə dağılmış Rusiya imperiyasının mahiyyətcə yeni versiyası olan Sovet İttifaqı kollektiv qərbə qarşı soyuq müharibədə məğlub oldu. Qərb Rusiya üzərində nəzarəti bərqərar etdi. Yeltsin hökuməti qərbin verdiyi istənilən göstərişi itaətkarlıqla yerinə yetirir. İqtisadi, hərbi, xarici siyasət, informasiya, təhsil və mədəniyyət sahələrində qərbin arzuladığı siyasəti həyata keçirdirdi. 2000-ci ildə Yeltsindən hakimiyyəti alan Vladimir Putin sələfindən heç nə ilə fərqlənmirdi və hakimiyyətinin ilk illərində Yeltsin Rusiyanı qərbləşdirmə siyasətini davam etdirdi. İndi NATO-nun genişlənməsinə qarşı mübarizə aparan Putin hətta 2000-ci illərin əvvəllərində Rusiyanın NATO-ya daxil olması Lissabondan Vladivostoka qədər ümumi təhlükəsizlik sistemi formalaşdırmaq ehtiyacından və istəyindən danışırdı. Neftin qiymətinin və nəticədə Rusiyanın gəlirlərinin artması qərbdən iqtisadi və siyasi asılılığın zəifləməsinə səbəb olub. Rusiya tədricən qərbdən vassal asılılıqdan çıxmağa başlayıb. Rusiyanın suverenlik istəklərini cilovlamağa çalışan qərb keçmiş Sovet Respublikalarında mütəşəkkil hakimiyyət dəyişikliyi yolu ilə getdikcə daha çox anti-Rusiya əhval ruhiyyəsi olan rejimləri hakimiyyətə gətirdi və bu rejimlərə qərblə Rusiya arasında bufer rolu verildi. Bu, Rusiya prezidenti Putini daha da qıcıqlandırdı və o, SSR-nin dağılmasının onun üçün fəlakət olduğunu bəyan edərək, həmin fəlakətin nəticələrinin aradan qaldırılması ilə məşğul olmaq qərarına gəldi. Bunun nəticəsi SSR-nin yeni formada bərpası ola bilərdi. SSR-ni bərpa etmək üçün Rusiya 1991-ci ildə itirdiyi əraziləri geri almalıdır. O ölçüdə qərblə güc balansının qeyri-bərabər səviyyəsini nəzərə alsaq, yumşaq güc vasitəsi ilə buna nail olmaq mümkün deyildi. Rusiya hökuməti kollektiv qərbin Rusiya ilə birbaşa hərbi münaqişəyə girməkdən çəkinəcəyi hesablaması ilə yalnız açıq hərbi əməliyyatlara başlamaqla, soyuq müharibədə itirdiklərini isti müharibədə geri qaytarmaqla uğur qazana biləcəyini hesablayırdı. Qərb ölkələri də başa düşürlər ki, bu müharibə Rusiya ilə Ukrayna arasında aparılmır. Kreml Ukraynanı ələ keçirməklə əslində qərbə müharibə elan edir. Mart-aprel aylarında Ukraynanı təyyarə və ağır silahlarla təmin etməkdən imtina edən qərb, indi Ukrayna ordusunun silah təchizatını tamamilə öz üzərinə götürərək müharibənin intensivliyini artırır, Ukraynanı daha yüksək texnologiyalı və hücum silahları ilə təmin edir. Növbəti addım Ukrayna ordusunu hava hücumundan müdafiə vasitələri ilə təmin etmək və Ukraynanın hava məkanını himayə altına almaq olacaq. Ukraynanı uzaq mənzilli raket kompleksləri ilə təchiz etməklə ABŞ və onun mütəfiqləri müharibəni Rusiya ərazisinə köçürmək imkanı əldə ediblər.
Kursk və Belqorod əhalisi artıq müharibəni hiss edir və daha çox uzaq mənzilli raketlərin tədarükü ilə coğrafiya Moskva yaxınlığındakı bölgələrə qədər genişləndirilə bilər. Rusiya isə əksinə qərb ölkələri ilə birbaşa münaqişəyə girməməyə çalışır. Onun istəyinin yalnız Ukrayna olduğunu, keçmiş SSR-nin 1940-cı ildən əvvəl mövcud olmuş əraziləri ələ keçirmə fikrində olmadığını bildirir. Ən azı 2 ildə davam edə biləcək müharibə bölgəmizə ciddi təsir edəcək. Rusiya məğlub olacağı təqdirdə Rus ordusu avtomatik olaraq Ermənistanı tərk edəcək və Ermənistan Rusiyanın bazaları və sərhədçiləri olmadan ekspiyasanist tələblərindən əl çəkməyə məcbur olacaq. Rusiyanın qələbəsi alındı isə SSR-2-nin yaranması demək olar ki, qaçılmaz olacaq. Əgər qərb 40 milyonluq əhalisi, qüdrətli iqtisadiyyatı və Avropa İttifaqı ilə nəhəng ümumi sərhədi olan Ukraynanı qoruya bilməsə, nə Cənubi Qafqazı, nə də Mərkəzi Asiyanı qoruya biləcək. Müharibə uzandıqca və Putinin ordusu Ukrayna bataqlığında daha çox ilişib qaldıqca, ağır zərbələr aldıqca Rusiyanın taktiki nüvə silahına əl atması ehtimalı barədə söhbətlər də çoxalmağa başlayır. Çoxları Ukrayna ordusunun Xerson istiqamətində əks hücuma keçərək bu vilayət mərkəzini ələ keçirəcəyi təqdirdə Kremlin vəziyyətinin ağırlaşacağı qənaətindədir. Mütəxəssislər hesab edirlər ki, bu müharibədə dönüş nöqtəsinə çevrilə və döyüşlər hətta Kırım ərazisinə keçə bilər. Belə də isə Rusiyanın taktiki nüvə silahına əl atması ehtimalının artacağını düşünənlər var. Lakin Putinin heç bir halda nüvə silahından istifadə etməyəcəyi, yaxud edə bilməyəcəyini deyən nüfuzlu mütəxəssislər və politologlar da olduqca çoxdur. Ötən gün ABŞ-da yaşayan tanınmış rusiyalı politolog və publisist Andrey Piontovski Ukrayna telekanallarının birinə açıqlamasında bu mövzuya toxunub və Putinin nədən nüvə silahını əl ata bilməyəcəyini belə izah edib. Piontovski bildirib ki, Rusiya uzun illərdir nüvə silahını şantaj alətinə çevirib. Bu argument hələ də masa üzərində şantaj vasitəsi kimi qalır. Bu şantaj 15 ildir ki, uğurla işləyir. Bu şantaja görə Ukrayna ilə Gürcüstanı NATO-ya qəbul etmədilər. Gürcüstan ərazilərinin və Kırımın ilhaqına reaksiya vermədilər. Lakin bu sonsuza qədər davam edə bilməz. Politologun fikrincə ən azı 3 səbəbə görə Putin nüvə silahından istifadə edə bilməyəcək. Reallıqda düşünək ki, sabah Putin bu dəhşətli cinayətə əl atdı və 10 minlərlə insanın ölümünə səbəb olan taktiki nüvə silahından istifadə etdi. Bu hərbi cəhətdən onun üçün nəyi dəyişəcək? Heç nəyi. Yalnız Ukrayna xalqının və Ukrayna ordusunun, həmçinin bütün dünyanın hiddətini artıracaq. Deməli, birincisi, hazırda nüvə silahının tədbiqi heç bir hərbi hədəfə nail olmağa imkan verməyəcək. İkincisi, bu şəxsən Putinin fiziki məhvinə gətirib çıxaracaq. Bu məsələ ABŞ hərbi rəhbərliyinin Rusiya hərbi rəhbərliyi ilə danışıqlarda dəfələrlə bildirilib və qeyd olunub ki, bu addım cəzasız qalmayacaq. Onlar eynilə taktiki nüvə zərbəsi ilə cavab verəcəklər. O cümlədən bu zaman Rusiya hərbi siyasi rəhbərliyi həmin zərbələrin qanuni hədəfi olacaq. Nəhayət, üçüncü səbəb odur ki, bu qərarı texniki cəhətdən həyata keçirmək elə də asan deyil. Nüvə zərbəsi sadəcə Putinin masasının üzərindəki düyməni basması demək deyil, taktiki nüvə silahını tətbiq etməyə çətindir. Bu silah Müdafiə Nazirliyinin anbarlarında yerləşir. Ona sorğu göndərilməli, daha sonra isə bir neçə mərhələ keçilməlidir. Sonra bu silahları hansısa nüvə daşıcılarının yanına çatdırmaq lazımdır. Bütün bu prosesləri amerikalılar ciddi nəzarət edirlər. Onlar zaman-zaman bildirirlər ki, bu istiqamətdə hələ ki, heç bir hərəkətlilik yoxdur və bu açıqlamalar heç də əbəs yerə verilmir. Beləliklə, bu üç səbəb. Hərbi cəhətdən istifadəsinin mənasız olması, şəxsən Putinin həyatına olan təhlükə və texniki səbəb, eləcə də bu prosesdə iştirak edən onlarla insanın əmrə tabi olmaması ehtimalı nüvə silahının tətbiqini demək olar mümkünsüz edir. Qeyd edək ki, Rusiya tərəfindən nüvə silahı tətbiqi ehtimalını mümkünsüz edən argumentlər bununla da bitmir. Əksər ekspertlərin fikrincə, nüvə silahını əl atacağı təqdirdə Rusiya cavab zərbələri almaqla yanaşı, hazırda ona qarşı az çox loyal münasibət göstərən Çin, Hindistan kimi ölkələri də itirmiş olacaq və hər mənada dünyadan bir dəfəlik təklənəcək. Həmçinin həm cavab olaraq endiriləcək nüvə zərbələrinin, həm də Ukraynada tətbiq olunacaq nüvə silahının mənfi təbii effektləri Rusiyaya və Belarusa da yayılacaq.
İyulun 30-da Mərkəzi Komanda məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirlərinin də cəlb olunması ilə xidməti müşavirə keçilib. Bu barədə Xarazan Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sədrliyi ilə keçirilən cari ilin 6 ayının yekunlarına əsr olunan müşavirədə Azərbaycan ordusuna yüksək qiymət verildiyini diqqətə çatdıran Müdafiə Naziri dövlətimizin başçısı tərəfindən səsləndirilən fikirlərin Azərbaycan ordusunun qarşısında qoyulan vacib tapşırıqlar olduğunu bildirib. Azərbaycan-Ermənistan dövlət sərhədindəki, eləcə də Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraitini və mövcud vəziyyəti geniş təhlil edən nazir qarşı tərəfin törədə biləcəyi istənilən təxribatın qarşısının dərhal qətiyyətlə alınmasına daim hazır olmağı əmr edib.